Mən Zərdab rayonu Dəlquşçu kənd sakini Bayramov Ayaz Qurbanoğlu. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev və Azərbaycan Respublikasının vitse prezidenti Mehriban xanım Əliyevə müraciət edirəm. Zərdab rayonu kənd təsərrüfatı idarəsinin rəisi Vidadi Bayramov adında məmur mənim həyətimə icazəsiz gələrək mənə bildirmişdir ki, sizin həyətdən öz həyətimə su kanalı, su arxı qazdıracaq. İki kəndin dövlət tərəfindən verilmiş pay torpaqların suvarılması üçün asma su beton kanalının müdaxilə edərək özünə həyətinə su çəkmişdir. Eyni zamanda kollektorun müdafiə zolağında su kanalı çəkdirmək qanuna ziddir. Bununla bağlı mən Zərdab icra hakimiyyətinə öz müraciətimlə bildirmişəm. Onlar mənə heç bir cavab verməmişdilər. Bu su arxının qazılması üçün mənim həyətimə ağır texnika salaraq o gördüyünüz bu ərazidə mənim meyvə ağaclarımı məhv edə bu kanalı qazılmış və onun nəticəsində mənim evim, yaşadığım mənim evim qəzalı vəziyyətə düşmüşdür. Ağır texnikanın mənim həyətimə girməsi nəticəsində mənim evim bu vəziyyətə düşmüşdür. Bu cür qəzalı vəziyyətə düşmüşdür. Cənab Prezidentimiz, mən ürəkdən əməliyyat olunmuş 2-ci qrup əliləm. Mən sizdən xahiş edirəm. Bu məsələ ilə bağlı, bax bu Vidadi Bayramovun qanunsuz hərəkəti ilə bağlı, mən sizlərdən xahiş edirəm ki, Zərdab rayon müvafiq orqanlara öz tapşırığınızı verəsiz. Bununla bağlı ciddi araşdırılma aparılsın. Xahiş edirəm sizdən.